Revan Zeynalov'un tek dım altında Star of Azerbaycan yeni mevsimde yeniden ekranlarda. Galibiyet uğrunda gergin mübarize. Her haftanın pazar günü 22.00'da ekranlarınıza gelen Star of Azerbaycan 2 musiki yarışmasının münsif heyeti. Xalq artisti Ceyran Haşimova, əməkdar artist Zakir Əliyev, müğənni Samira Yusuf qızı. Bu yarışma kimin talihini dəyişəcək? Kimin ulduzu Star of Azerbaycan 2 yarışmasında parlayacaq? Bunu siz müəyyən edəcəksiniz. Verilişin aparıcıları Revan Zeynalov və Xalidə İsmail qızı. Star of Azerbaycan 2-nin iştirakçıları Simona Amir SMS kodu 1, Aydın Muxtarlı SMS kodu 2, Nərgiz Hacıyeva SMS kodu 3, İsmail və Elşən SMS kodu 4, Aysel Əlizadə SMS kodu 5, Əlhüseyn Dadaşov SMS kodu 6, DJ Jessica SMS kodu 7, Orxan Qaxlı SMS kodu 8, Esmira İsmail qızı SMS kodu 9, Üzeyir Həsənov SMS kodu 10, Musa Kante SMS kodu 11, Ramin Ağaşiyev SMS kodu 12, Şamo Qədirov SMS kodu 13, Sahil Dəniz SMS kodu 14, Royal Dəniz SMS kodu 15, Xeyyam Abbasov SMS kodu 16, Fərid Hüseynzadə SMS kodu 17, İslam Əlizadə SMS kodu 18. Verilişin baş sponsoru Azəri Xalı. Bakıda ən ucuz xalı yuma şirkəti. 1 kvadratı 1 manat 80 qəpik. Nömrələr 051 və 070 755 55 52.